AFFA ilk defa Premier Ligada, Birinci Divizyonda, Region Ligasında, Kadınların Yüksel Ligasında, Çimeli Futbolu ve Futsal üzere 50'lerden ibaret kamandalar arasında geçirilen turnirlerde iştirak edən klublar arasında E-Futbol Ligası reallaştırmağı planlaştırır. PES 2020 üzere geçirilecek qeydiyyat aprelin 25 25'inden Mayın 15'ine de devam edecek. Mayın 25'inde ise online şempiyonat start götürecek. Futbolsuz rəqəbət çempionatı iştirak edəcək komandaların oyun konsolları və hesabları təmsil etdikləri klublar tərəfindən təmin olunmalıdır. Hər komandanın heyəti klub tərəfindən müəyyənləşdirilmiş 18 yaşı tamam olmuş 2 nəfərdən ibarət olacaq. Kollektivlər ayrı-ayrılıqda 2 oyun keçirəcək və qalibi müəyyənləşdirəcək. Hər mövsüm 2 turnirdən ibarət olacaq və hər bir yarış 3 ay davam edəcək. 1-ci yerin sahibinə Əm milli liqanın kuboku təqdim olunacaq və milli komandada iştirak şansı qazanacaq. Turnir ərzində ən yaxşı nəticə göstərən 6 oyunçunun beynəlxalq kibercampionatda iştiraki təmin olunacaq.